Rusiyalı jurnalist Semyon Peqov Şuşa uğrunda son döyüşlərin görüntülərini paylaşıb. Peqov 2-ci Qarabağ müharibəsi zamanı çəkilən və əvvəllər yayımlanmayan kadrlardan ibarət sənədli film hazırlayacağını deyib. Dəqiqə yarımlıq kadrlarda isə Daşaltı Şuşa istiqamətində erməni işğalçılarının mövqelərimizi atəşə tutması təsvir olunub. Şuşa uğrunda son döyüşlərdən biri Daşaltı istiqamətində olduğumuz bu bölükdən çox az adam sağ qalıb. Döyüş iştirakçılarının xatirələrinə əsasən şəxsi heyətin 60%-dən çoxu ölüb. Yeni filmimizdə daha çox kadr görə biləcəksiniz deyə Peqov yazıb. Дай мне! Нормально!